So, Ms. Patel, say hi to everybody. We are live on the Facebook. Hello everyone, good afternoon. So, hər vaxtınız xeyir dostlar. Bugün yenidən Azərbaycan Respublikası Təhsil İNSTİTUTU olaraq fərqli bir webinarla qarşınızdayıq. Bugünkü webinarımızın mövzusu məktəbəqədər təhsildə uşaqların sosial və emosional bacarıqlarının inkişafı və bu işə valideynlərin də cəlb olunması barəsində olacaq. Bugünkü qonağımız isə Priti Patel xanımdır. O, hal-hazırda Montessori Beynəlxalq Mərkəzinin təhsil şöbəsi üzrə müdürü vəzifəsində çıxış edir. Patel xanım 15 illik təcrübəyə malikdir məktəbəqədər təhsil sahəsində. O, fərqli məktəbəqədər təhsil qurumlarında işləmişdir. Bununla yanaşı, bu sahədə verdiyi töhfələrə görə Patel xanım Montessori Beynəlxalq diplomu ilə təltif olunmuşdur. Və bundan əlavə, o, məktəbəqədər təhsil sahəsində müəllimlərin yetişdirilməsində də fərqli layihələr üzrə icraçı kimi çıxış edir. Və hal-hazırda da dediyim kimi uzun illərdir Montessori Beynəlxalq Məktəbinin təhsil şöbəsi üzrə müdürü olaraq vəzifəsinə davam edir. So, Ms. Patel, I gave a brief introduction about you. Do you want to tell anything for us additionally? No, I'm sure you've given me a very appropriate introduction, so thank you so much for that. And thank you everyone for joining us today. The purpose of this webinar today is to talk to you a little bit about the Montessori method and also discuss how we can support parental involvement and social emotional learning in early years. Bugünkü webinarımızın əsas mövzusu bir daha bildirdiyim kimi uşaqların sosial emosional bacarıqlarının inkişafı və valideynlərin də bu işə cəlb olunması barəsində olacaq və Patel xanım öz Montessori təcrübələrindən də bizimlə paylaşacaq. Bu mövzuda necə inkişaf edə bilərik? Thank you. So I think before we start, it's really important to get a little bit of understanding about what Montessori education is about. And we'll start with starting with Dr. Maria Montessori herself, who established this method. So she was born on the 31st of August in 1870 in Italy. She was the first woman doctor in Italy, and she started her teacher training all over the world and brought the Montessori method to us. Gəlin ilk öncə biraz Montessori metodunun tarixinə nəzər salaq. Bu metod Maria Montessori tərəfindən yaradılmışdır. Maria Montessori 1870-ci il 31 avqustda İtaliyanın Ancona şəhərində dünyaya gəlmişdir. O, eyni zamanda İtaliyada ilk qadın həkim ünvanını almışdır və bundan sonra Roma şəhərində Casa de Bambini tərcüməsində isə uşaqların məkanı olaraq tərcümə edilən ilk məktəblərdən birinin nömrəsini qoymuşdur. Okay. So I think first we'll start with sort of talking about what is the Montessori method. So the Montessori approach is a holistic approach and aims to develop the whole child. Gəlin ilk öncə biraz Montessori metoduna nəzər salaq. Montessori metodu daha çox böyük şəkli fikirləşən uşaqların ümumi inkişafını nəzərdə tutan və bunun uğrunda çalışan bir metoddur. Fundamental to this approach is the belief that a child's early years from birth to 6 are the period when they have the greatest capacity to learn. Bu fikrin əsas məğzi bundan ibarətdir ki, şagirdin ən verimli ola biləcəyi, ən öyrənməyə yatkın olduğu yaşları ilkin yaşlarıdır, hansı ki bu əsasən 2 və 6 yaş aralığı arasındadır və bu metod bu ideyadan istifadə edir. Montessori saw that children learn best by doing and that happy, self-motivated learners form a positive image of themselves as confident and successful people. Əsasən bu metod uşaqların eləyərək, yəni praktiki biliklərlə öyrənməsini təmin edir və uşaqların ən yaxşı öyrənə bildikləri zamanı da onların xoşbəxt, özgüvənli və öyrənməyə maraqlı olduğu zamanlarda olduğunu bizə isbatlayır, bizə deyir. She created specially designed environments, including resources to foster independence and a love for learning from an early age. Əsasən burada uşaqların azad öyrənməyə maraqlı olmasını və
onların öyrənməsini təşviq edə biləcək resursların, materialların hazırlanması nəzərdə tutulur. Yenə də uşaqların ən öyrənməyə hazır olduqları zaman onların ən maraqlı və özlərinə inamlı olduqları vaxtdır. Montessori left a legacy through her work that combines a philosophy of freedom and self-development for children with a practical approach. Və bu mövzunun fəlsəfəsi də bundan ibarətdir ki, uşaqların azad bir şəkildə öyrənməyə hazır olmaları və onların eyni zamanda xoşbəxt şəkildə öz mövzularını, öz öyrənmək istədikləri mövzuları araşdırmalarıdır. And she advocated that as educators and as parents, we should support the child as an active learner. Bu fikir məhz bundan irəli gəlir ki, biz valideynlər və eyni zamanda müəllimlər olaraq da uşaqları aktiv öyrənənlər, yəni aktiv öyrənməyə hazır insanlar kimi yetişdirməli və onlara bu mövzuda dəstək olmalıyıq. Respecting the inner life of the child. Uşaqların öz bir növ həyatlarına da, yəni özlərinə də hörmətlə yanaşmalı. Trusting the child's inner motivation. Uşaqların öz daxili motivasiyalarını da qüvvətləndirməyi. Providing freedoms within limits. Onlara müəyyən çərçivələr əsasında azadlıq verməyi. And encouraging the child's inner discipline. Və şagirdlərin daxili intizamını da qorumağı. And this sort of started from the core principle of we must meet the needs of the child. Deməli, metodun əsas fikri məhz bundan ibarətdir ki, biz uşaqların ehtiyaclarını qarşılayaq. Now, the Montessori method evolved from answering two questions, really. Firstly, what are the needs of the child and how can we best meet them? Və uşaqların ehtiyaclarını başa düşmək üçün biz əsas iki sualdan istifadə edə bilərik. İlk olaraq, bu ehtiyaclar nələrdir və biz bu ehtiyacları necə ən yaxşı şəkildə qarşılaya bilərik? So the answers to both these questions for her came not from an educationalist, but a scientific standpoint. Bu suallara cavab vermək üçün bəlkə də bəzən təhsildən ziyadə elmi tərəflərə də baxmalıyıq, mövzunun elmi tərəflərinə də nəzər salmalıyıq. As I mentioned before, Maria Montessori was a doctor, so science was her background, and that's what she knew best. Biraz öncə də bəhs etdiyimiz kimi Montessori xanım hansı ki bu metodu yaratmışdı, o özü də bir həkim idi və təhsildən ziyadə bu metodun elmi tərəflərinə də nəzər salmaqda fayda var. And for her, the needs of the child could be discerned through observing the child. Və o belə qeyd edirdi ki, uşaqların ehtiyaclarını ən yaxşı anlamağın yollarından biri də onları sadəcə müşahidə etməkdən keçir. And that's something that is still very fundamental to the Montessori method today. Və bu fikir hələ də əsas Montessori metodunun əsas ideyalarından biridir. Okay, so what sets the Montessori method apart from many other educational approaches is that it's applicable to every child. Və bu üsulun ən gözəl nöqtələrindən biri də odur ki, hər bir uşaq üçün istifadə oluna bilər. The method she developed was wholly for the benefit of the child. Və bu metod əsasən uşaqları nəzərə alaraq onların faydaları üçün dizayn edilmişdir, qurulmuşdur. She made it very clear that by allowing children to develop naturally, to be supported fully and have their needs met and understood, then society itself would benefit. Və bu metodun digər fikirlərindən biri də ondan ibarətdir ki, xoşbəxt, öyrənməyə maraqlı və eyni şəkildə bu yolda dəstəklənən uşaqlar da gələcəkdə cəmiyyət üçün faydalı fərdlər olmaq yolunda böyük addımlar atacaqdır. Now, what do we need to do then to meet the needs of the children, or how did Maria Montessori approach this idea? Gəlin indi nəzər salaq, bu uşaqların fərqli ehtiyaclarını biz necə qarşılaya bilərik? So, as Maria Montessori was not a trained teacher, she didn't look to teach, but she watched and listened to what the children showed and told her. Az öncə də dediyimiz kimi müşahidə bu
metodda əsas rollardan biridir və Montessori xanımın özü də uşaqların müşahidə edərək bir çox şeyi öyrənməyə nail olmuşdur. And if the children showed an interest, she would follow it up. Və əgər şagirdlər hər hansı bir mövzuya maraq salsalar, o zaman Montessori də onların ardınca gedirdi. And she also noted that there were two other factors alongside the child themselves that influenced the development of the child. Və bunlardan əlavə uşaqların özündən də ziyadə iki fərqli faktor da var ki, hansı ki uşaqların öyrənməsinə böyük təsir göstərir. Now, the first of these factors was the environment, and the second was the adults who created this environment. Bu faktorlardan ilki uşağın olduğu ətraf mühit, digəri isə bu ətraf mühiti yaradan valideynləridir. And it's really the relationship between these three factors that enable the true nature of the child to shine. Və bu üç faktorun, yəni uşaq, ətraf mühit və yetişkinlərin olması uşağın öyrənməsinə kömək edən əsas faktorlar idi. So, first key thing in order to sort of support children, whether you are a parent or whether you're an educator, is observation. Və az öncə də dediyimiz kimi, ilkin olaraq fərqi yoxdur. Əgər bir valideynsizsə və ya müəllimsizsə, etməli olduğumuz ən önəmli şeylərdən biri odur ki, uşaqları müşahidə etmək. So, the main reason we observe children is to see if they're following a general pattern, whilst keeping in mind that children develop at their own pace. Uşaqların müşahidə etməyimizin əsas səbəblərindən biri isə bundan ibarətdir ki, hər bir uşaq fərqli sürətdə öyrənir və onların öyrənməsinə bu şəkildə nəzarət edə bilərik. Through observation, we also understand how children learn and what their interests are. Və müşahidə zamanı eyni şəkildə uşaqların necə öyrəndiyinə və nələrdən istifadə edildiyinə də nəzər sala bilərik. And this allows us to build upon their knowledge and interests by providing stimulating resources in line with their stage of development and their needs. Və bu müşahidələrimiz də onlar üçün daha yaxşı öyrənmə materialları hazırlamağı və uşaqların necə öyrənməsi barəsində daha fərqli biliklərə yiyələnməyimizə kömək edir. Və əlbəttə bu biliklər də gələcəkdə uşaqların öyrənmə prosesini dəstəkləmək üçün istifadə olunacaqdır. Our observations of the children's learning or engagement can help us improve the environment we provide. Uşaqların öyrənərkən müşahidə etməyimiz eyni şəkildə onların effektiv öyrənməsi üçün lazımlı ətraf mühiti yaratmağımıza da kömək göstərəcəkdir. And we can utilize what we observe to identify strengths, weaknesses, gaps, and inconsistencies in our provision or environment. Və müşahidəmiz zamanı onların öyrənmə mühitində olan güclü nöqtələri, zəif nöqtələri və boşluqları da müəyyən edərək bu mühiti necə yaxşılaşdıra bilərik barəsində düşünə bilərik. And only then can we truly follow the child. Və əlbəttə indi isə gəlin digər mövzulara nəzər salaq. But what does following the child really mean? Gəlin bir saniyə düşünək. Uşağı izləmək sizcə nə deməkdir? Uşağı izləmək, biz bu fikri necə istifadə edə bilərik? There is often a misunderstanding with a lot of people about what this term means. And when they hear this in Montessori education, they think it means allowing the child to do whatever they want to do. Ms. Patel, I am really sorry. Could you please repeat the sentence? I couldn't catch it. That's no problem. As I was saying, there's sometimes a misunderstanding about what this term really means. And people seem to think when we say follow the child, it means allowing the child to do anything that they want to. Bəzən bu fikir həqiqətən də valideynlər tərəfindən çox yanlış anlaşıla bilər. Uşağı izləmək demək deyil ki, ona istədiyi hər şey eləməyə icazə vermək. Amma biz artıq birazdan da görəcəyik bu fikrin nədən ibarət olduğunu. So following the child doesn't mean that at all. It means to acknowledge that every child has their own pattern and they develop at their own rate and pace. Bu fikrin əsas məğzi ondan ibarətdir ki, hər bir uşağın öz öyrənmə metodları var və biz onları izləyərək bunların fərqinə vara bilərik, bunları görə bilərik. And the key to understanding this idea is really observation.
Və əlbəttə bunu ən yaxşı görə biləcəyimiz yer müşahidələrimizdir. Now, whether you're a Montessori practitioner or a teacher or you're a parent, you know, the constant sort of observation that we have for the children helps us understand what their interests are and which activities that they're naturally drawn to. Valideyn və ya müəllim olmağımızın fərqi olmayaraq, uşaqları izləyərkən onların sevdiyi fəaliyyətlərə nəzər sala bilərik, onların necə öyrəndiklərini görə bilərik və əlbəttə bu da bizə onlar üçün gözəl imkanlar yaratmağa, gözəl ətraf mühit yaratmağa kömək olacaqdır. So this way we can sort of monitor the child's understanding and the development of their skills. Və eyni zamanda bu müşahidələr bizə uşaqların öyrənmə prosesini necə apardıqları da barəsində də ətraflı məlumat verəcəkdir. We can then use these observations as our guide to helping children move forward. Və biz bu müşahidələrimizi də uşaqların öyrənmə prosesini necə inkişaf elətdirə bilərik mövzusunda daha da inkişaf elətdirə bilərik. So Montessori teachers really take into account where each child is during a specific point in time. And rather than imposing what the child should be learning, we really sort of see what it is that the child is interested in learning. Bu fikir digər əsas nöqtələrindən biri isə ondan ibarətdir ki, uşağa nəyi öyrətməlikdən ziyadə uşağın nə öyrənməyə maraqlı olduğuna nəzər salırıq və bu iki belə deyim, mövzu da bir-birindən fərqli ola bilər. I mean, this is something that we can replicate very, very easily at home. So we know if you're a parent, you know, every child has this desire to be doing things. They want to be independent. You hear them say, I want to, I can. Və bunu görə biləcəyimiz ən yaxşı yerlərdən biri də məhz öz evimizdir. Əgər valideyninizsə, siz də bilirsiniz ki, uşaqların həmişə fərqli şeyləri öyrənməyə həvəsləri olur və onlar nə vaxt ki, mən etmək istəyirəm, mən bacararam, bu kimi sözləri dedikdə onlara həqiqətən də nə edə biləcəklərini görməyə imkan vermək lazımdır. Now, there are two things that can happen when children say, I want to do it or I can do it. Either you can allow them or you stop them. Deməli, əgər uşağınız mən bir şey eləmək istəyirəm deyirsə, burada iki fərqli ehtimal qarşınıza çıxır. Ya ona icazə verə bilərsiniz ki, istədiyi şey etsin, ya da uşağı dayandıracaqsınız. And I very much hope that the decision that both educators and parents make is allow them and see how you can facilitate it. Və təhsil sahəsindəki ekspertlər də bu görüşdədir ki, uşağa bu zaman icazə vermək daha da məqsədə uyğundur. Çünki bu şəkildə onların necə öyrənə biləcəyini və nə öyrənmək istədiklərini diqqətli bir şəkildə görə bilərik. What we have to remember is when children are learning new skills or new concept, this takes time and they need a lot of time to do those things. Və bir şeyi də diqqətə almalıyıq ki, uşaqlar yeni bir mövzunu və ya yeni bir bacarığı öyrənməyə çalışdıqda bu kifayət qədər zaman alır və biz onlara bu zamanı verməliyik. It's really important that we consider this when we are sort of creating either the environment for them or we're trying to facilitate the opportunity for them. Və bundan əlavə də valideynləri və müəllimləri olaraq onlar üçün öyrənməyə faydalı olacaq bir mühit yaratmaq da yenə bizim üstümüzə düşür. If any of you have ever been inside a Montessori environment or been into a school, you'll see that the environment generally looks quite different to maybe what you remember as being the environment you were in as children. Əgər daha öncə bir Montessori məktəbində və bağçasında olmusunuzsa, görə bilərsiniz ki, bu təhsil qurumları digər təhsil qurumlarından kifayət qədər fərqlənirlər. So when creating a Montessori environment, we always consider what the children's current developmental needs are and what their future needs are, so that we're supporting not only where they're at now, but where they're going to move towards. Və bu mühitlər digər mühitlərdən kifayət qədər fərqlənir. Ona görə ki, bu ideyanın əsas məzmunundan ibarətdir ki, uşaqların nə öyrənmək istədikləri, yəni onlara bir şey öyrətməkdən ziyadə onlara nə öyrənmək istədikləri və bu öyrənmə prosesini necə izləyə bilərik, bu fikirlərdən ibarətdir. We very much respect the child and their natural progression, honoring their spirit and their independence.
Və bizim eləməli olduğumuz əsas şeylərdən biri odur ki, uşağa öz öyrənmə təbiətində kifayət qədər vaxt ayırmasına kömək etməli və onu öz şəxsi öyrənmə prosesi zamanı dəstəkləməyimizdir. Now, in a Montessori classroom, children are assured of the following freedoms. Və biz belə bir mühitdə uşağa müəyyən mövzularda azadlıq deyə biləcəyimiz terminləri təqdim etməliyik. These freedoms are not, again, allowing children to do whatever and whenever they want to, but they are freedom within limits or boundaries. Yenə daha öncə dediyimiz kimi, bu azadlıq sözü ondan ibarət deyil ki, uşağa istədiyi hər şeyi eləməyə icazə vermək. Xeyr, tam tərsinə, uşağa müəyyən bir limitlər çərçivəsində, müəyyən mövzularda ona azadlıq və ya seçim imkanı vermək. Now, these freedoms within boundaries don't only have to be within a learning environment, but these could be very much within the home environment as well. Bu təkcə öyrənmə mühitində yox, eyni zamanda evdə də ola bilər və siz evdə də öz uşağınıza müəyyən çərçivələrdə limitlər qoya bilərsiniz. So, freedom within boundaries or limits provides a comfortable balance between an overstructured environment and a chaotic one. Deməli, çərçivələr əsasında azadlıq, hansı ki biz bayaqdan müzakirə edirik, uşaqlara müəyyən bir rahatlıq verə bilər. Yəni, onun üçün nə çox ciddi bir mühit yaradırsınız, nə də hər şeyi eləməyə icazə verirsiniz. Və bu ikisinin balansı olduğu, tərəzidə olduğu bir mühit onların öyrənmə prosesi üçün daha da faydalı olacaqdır. So freedom within limits means setting clear boundaries or expectations ahead of time so that the children know what is acceptable and what's not acceptable. Limitlər çərçivəsində uşaqlara azadlıq verdikdə onları müəyyən mövzularda da öyrətmiş olursunuz və uşaqlar artıq nəyi etməyə icazəli olduqlarını, nəyi edə biləcəklərini və nəyi etməyə qadağan olunduğunu rahat bir şəkildə öyrənə biləcəklər. And it helps develop a secure, loving and trusting relationship between the adult and the child because there is that consistency in the approach. Və bu şəkildə hansı ki uşaqlara davamlı olaraq müəyyən şeyləri bir valideyn kimi icazə verirsiniz və müəyyən şeylər qadağan edirsiniz, siz onunla gözəl və faydalı bir münasibətdə qurmağınıza kömək olacaqdır. So the self-discipline is really essential for true freedom to be facilitated. And as freedom is not a license to do whatever one pleases, it's really the ability to help children choose a reasoned path. Və azadlıq mövzusunun əsas fikri də bundan ibarətdir ki, uşağa istədiyi hər şeyi etməyə icazə verməkdən ziyadə onun öyrənmə prosesini inkişaf elətdirəcəyi mövzulara toxunmalıdır. And that really is the key for social emotional learning. Və bu həqiqətən də sosial və emosional bacarıqların inkişafı üçün böyük rol oynayır. Now, underpinning all of this is also activities of grace and courtesy. So how do we behave with each other? How are we within a social environment? Və bundan əlavə uşaqların davranışlarını da inkişaf elətdirmək üçün müəyyən fərqli fəaliyyətlər nəzərdə tutula bilər. Hansı ki, digər insanlarla necə münasibət qururuq, müəyyən bir ətraf mühitdə özümüzü necə aparırıq, necə bir davranışlar sərgiləyirik. Bu kimi şeylər də uşaqlara sosial, emosional bacarıqların inkişafında kömək olacaq. The opportunity to practice positive social interactions with each other are essential to any well-functioning community. Və uşaqların da bir-birləri ilə münasibət qurması gələcəkdə də daha yaxşı bir cəmiyyətin formalaşmasında onlara kömək olacaqdır. So knowing how to handle any kind of social situation that arises, the ability to share, to take turns, to wait patiently, to ask if they can join. Bununla uşaqlar gələcəkdə də hər hansı bir yaşadıkları cəmiyyətdə hər hansı bir sosial problemlər olduqda bu problemlərə necə yaxından etməli olduqlarını öyrənməyə başlayacaqlar. Saying no, communication with others, negotiating conflicts. Və onlar digər insanlarla da necə münasibət quracaqlarını və yaranan konfliktlər zamanı necə davranacaqlarını da öyrənə biləcəklər. Asking a friend how to play,
covering their mouth when they're coughing or something like that. Knowing how to do it fills the child with confidence, dignity, and a quiet sense of competence, which is really important for that social emotional learning. Bu kifayət qədər kiçik şeylərlə də başlaya bilər. Məsələn, başqa bir uşaqla necə oynamağa təklif götürəcək və ya deyək ki, cəmiyyət içərisində öskürəndə əlini ağzına aparması. Bu kimi kiçik şeylər də uşaqlara cəmiyyəti düşünməyə və eyni şəkildə cəmiyyətdə də daha uyğun davranışlar sərgiləməyə kömək olacaqdır. Hansı ki, əlbəttə yenə sosial, emosional bacarıqlarının inkişafına gətirib çıxaracaqdır. What kind of freedoms can we give children? So freedom of choice being one of them. It doesn't mean that we let them do whatever they want to, but you can give them sort of limited choices. Would you like to do this or this? Would you like to eat this or this? Those kind of choices are really important, but giving them freedom is important. Ən əsas nöqtələrdən biri də odur ki, uşaqlara hansı mövzularda azadlıq verə bilərik. Gəlin ilk öncə seçim azadlığı ilə başlayaq. Seçim azadlığı o demək deyil ki, uşaqlara hər istədiklərini eləməyə icazə verəcəyik. Xeyr, bunu bu şəkildə istifadə edə bilərsiniz. Məsələn, bunu seçmək istəyirsən, yoxsa bunu, yəni variantlar qoyaraq və ya deyək ki, məsələn, A yeməyini yemək istəyirsən, yoxsa B yeməyini. Bu şəkildə onlara müəyyən bir seçim azadlığı verməyə başlaya bilərsiniz. Children learn best when they can move around. So they need to be active learners. So trying to expect them to sit for long periods of time to learn something is almost impossible for them, especially between the ages of 0 to 6. The freedom of movement is really important for them. 0-6 yaş aralığındakı uşaqlar xüsusilə hərəkət edərkən və aktiv olduqları zaman daha rahat öyrənə bilirlər və onlara gün ərzində sırf bir yerdə oturun demək də onların öyrənmə motivasiyalarını azaldır və bu uşaqlara xüsusən bu yaşlarda hərəkət vacib olduğu üçün onlara eyni şəkildə hərəkət azadlığı da vermək. Children also learn through repetition, so freedom to repeat things for long periods of time until they hone that skill is really important. So again, think about, are we giving them enough time? Are we giving them opportunities to repeat? Uşaqlar bir şeyi təkrarlayanda da daha rahat öyrənə bilirlər və biz onlara bunun üçün də kifayət qədər zaman yaratmalıyıq və bu şəkildə uşaqlar müəyyən konseptləri, müəyyən bacarıqları dəfələrlə təkrarladıqda artıq həmin bacarıqlarda daha yaxşı şeylər eləyə bilirlər. Are we giving them freedom to make decisions? Because when children make a decision, then they're likely to follow through with it. So are we giving them those opportunities? So for example, we could say, do you want to brush your teeth first or do you want to have a bath first? And allow them to make that decision. Both need to be done. Sorry, both need to be done. Və uşaqlara qərar vermə azadlığı da verməliyik və deyək ki, məsələn, bunu bu şəkildə eləyə bilərik. İlk öncə dişlərini yumaq istəyirsən, yoxsa duş almaq istəyirsən və əlbəttə hər ikisi olmalı olduqları halda belə uşaqlar hansı fəaliyyəti ilk seçəcəklərinə qərar verə bilərlər və bu onların qərar vermə bacarıqlarını da inkişaf etdirəcəkdir. Now, these are important that we support the children with these freedoms because these freedoms support children's natural traits and these guide the routines, organizations and interactions, whether you're in a classroom or whether you're in a home environment. Və bu kimi azadlıqlar uşaqlara öz fərqli mövzularda seçim etməyə və fərqli mövzularda yenə eyni şəkildə digər bacarıqlarını da inkişaf etdirməyə kömək olacaqdır. Montessori very much was one of the first educators to realize that this is a sort of independence is a real need within children. So she stressed that every activity or every routine within the environment, whether again it's at home or whether it's within a learning environment, should have the independence of action and thought as its motive. Maria Montessori məhz uşaqlardakı bu azadlıq fikrini görən ilk insanlardan biri idi və o inanırdı ki, uşaqlara fərqi yoxdur, evdə olsun və ya digər öyrənmə mühitlərində olsun, onlara
bir növ o limitlər çərçivəsində azadlığı verməklə onların öyrənmə prosesinə daha da kömək ola bilər. So those people who are joining us today, those of you who are sort of either working with children or have children of your own, will know that children have this real drive to be independent. They want to do things. And often it's us, the adults, who become a barrier in that. Not because we don't want them to be independent, but sometimes from a place of love. Və bu uşaqların da təbiətində var ki, onlar çox vaxt azad olmaq istəyir və azad bir şəkildə fərqli fəaliyyətlər etmək istəyirlər. Lakin bəzən biz valideynlər olaraq bəlkə də sevgimizin çoxluğundan mı desək, onlara müəyyən mövzularda maneə ola bilirik. So, for example, we might say to our children, no, you don't need to wash up, or you take your plates to the sink. I'll do it for you because I love you so much. I don't want you to do this. Or you don't have to walk. I'll carry you in because I don't want you to get tired. So these are just some examples. Bəzən valideynlər olaraq deyə bilərik ki, məsələn, qabığı yumağa ehtiyac yoxdur və ya qabığı belə deyək ki, kranın altına aparmağa ehtiyac yoxdur. Çünki mən bunları eləyəcəm və çünki səni sevirəm. Amma bu kimi belə deyək, bu kimi rəylər də valideynlər tərəfindən onların müəyyən qədər azadlığını əllərindən alır. However, sometimes our thoughts like this are what hold children back. Giving children the gift of independence lets them know how much we value them and know that they're capable. Və bu kimi fikirlər və proseslər bəzən uşaqların öyrənmə proseslərində də maneələr törədir. Amma biz valideynlər olaraq da uşaqlara azadlıq verdikdə onlara eyni zamanda fərdi olaraq nə qədər hörmət göstərdiyimizi və nə qədər sevdiyimizi aydın bir şəkildə göstərə bilərik. I mean, if we facilitate this drive towards independence, children can grow up feeling empowered and safe in their ability to make good choices. Və biz bu azadlığı uşaqlara verdikdə artıq onların verəcəkləri daha uyğun qərarlara və daha düzgün fikirləri də gələcəkdə müşahidə edəcəyik. When we can show children that we trust them, they learn to trust themselves. Və biz bununla birlikdə uşaqlara həqiqətən də güvəndiyimizi göstəririk və eyni şəkildə onların da özünə olan inamını artırmasına kömək edirik. And this ultimately helps them become happy and productive members of their community. Və əlbəttə bu da nəticə etibarilə onların gələcəkdə xoşbəxt və həqiqətən də cəmiyyətə yararlı fərdlər olmalarına kömək edəcəkdir. Now, of course, this drive towards independence will look different at different ages. Və əlbəttə bu fərqli yaş qrupları üçün azadlıq dediyimiz məfhum da fərqli olacaqdır. Children between the ages of birth to 6 want to do things by themselves. Və deyək ki, 1 yaşından 6 yaşına qədər olan uşaqlar əsasən fəaliyyətləri özləri görmək istəyirlər, azad olmaq istəyirlər. While children in their primary aged children want to think for themselves. Əsasən ibtidai sinif yaşlarında olan uşaqlar, hansı ki təxminən 6-10 yaş arası olur, bu uşaqlar özləri üçün düşünməyi daha çox istəyirlər. And adolescents will want to have both physical and social independence while they tread the waters between childhood and adulthood. Və digər uşaqlar da sosial olaraq daha azad olmağı istəyirlər, əvvəlki yaşlarından fərqli olaraq. And I think it's really important to remind ourselves of these important developmental stages, both as educators and parents, because how you support children will be dependent on your understanding of this. Və uşaqların fərqli inkişaf mərhələlərini başa düşmək çox önəmlidir, çünki fərqi yoxdur, yəni valideyn və ya müəllim olaraq bu mərhələləri əgər düzgün bir şəkildə anlaya bilsək, onların fərdlərin də şəxsiyyətlərinin də formalaşmasında və öyrənmələrinin də belə deyim, formalaşmasında kömək ola bilərik. So within early years, this, for example, might include things like getting the children to prepare their own snacks, put their own shoes or coats on, care for plants or for animals. Bu çox kiçik şeylərlə də başlaya bilər. Məsələn, uşaqlara öz belə deyim, yeməklərini hazırlamaq göstərməyi,
bitkilərə, heyvanlara qarşı daha mərhəmətli olmağı öyrətmək, bu kimi kiçik şeylərlə də onlarla fərqli fəaliyyətlər göstərməyə başlaya bilərik. And then alongside that is giving children the time to be able to practice those skills so that they hone them. Və eyni zamanda onlara kifayət qədər vaxt da vermək lazımdır ki, uşaqlar bu bacarıqlara yaxşı bir şəkildə yiyələnə bilsinlər. One of the key messages that Maria Montessori sort of left for us was never help a child with a task at which they feel they can succeed. Əsas fikirlərdən biri də məhz bundan ibarətdir ki, əgər bir uşaq fəaliyyətin öhdəsindən gələ biləcəyini düşünürsə, ona kömək etməyə ehtiyac yoxdur. Buraxın o özü həqiqətən də inandığı, üstəsindən gələ biləcəyi fəaliyyəti özü görsün. Bu ona öyrənmə prosesi zamanı daha da kömək olacaqdır. You know, if you keep intervening and trying to help a child to do something that they can do themselves, then they'll stop doing it. And then they'll expect you to be there to do it for them. So it's really important to allow them that time and that opportunity. Və əgər uşaqlar eləyə biləcəkləri bir fəaliyyət zamanı siz onlara kömək eləsəniz, artıq o fəaliyyəti eləmək istəməyəcəklər. Çünki valideynlərinin hər zaman onların yanında olacağını və onlara kömək edəcəklərini biləcəklər. Lakin əlbəttə bu göründüyü kimi heç də yaxşı bir üsul deyil. So independence is the greatest gift we can give children, both as educators and as parents. Həm valideynlər olaraq, həm də müəllimlər olaraq uşaqlara verəcəyimiz azadlıq onlar üçün ən gözəl hədiyyələrdən biri olacaqdır. Okay. Now, brain research shows that during the first 6 years of life, the neural matter of the brain is growing at a tremendous rate. Araşdırmalar bunu göstərir ki, uşaqların beyinləri xüsusən 0-6 yaş arasında çox sürətli bir şəkildə inkişaf edir. The brain creates neural pathways with sensory information that it's acquiring. Və beyin artıq sinapslarla birlikdə müəyyən sinir xəritələri çıxartmağa başlayır, hansı ki, bu xəritələr uşaqlara öyrənmə prosesləri zamanı kifayət qədər kömək edəcək. And during this age, children develop an innate need for order. Və xüsusən bu yaş aralığında olan uşaqların öyrənməsi üçün müəyyən sıraların olması kifayət qədər vacibdir. So children thrive with routine and predictability throughout childhood, but during the ages of 0 to 6, they're in that sensitive period for order. Və xüsusilə bu yaş aralığında olan uşaqlar üçün müəyyən şeylərin müəyyən bir sırada, müəyyən bir belə deyək, çərçivədə olmazsa onların öyrənmə prosesi üçün kifayət qədər vacibdir. And during this time, the children don't just benefit from order, they demand it. Və bu yaş aralıqlarında uşaqlar faydalanmaqla, yəni sıralama məntiqindən faydalanmaqla ziyadə eyni şəkildə bunun olmasını da istəyirlər. So if the parents who are joining us today, excuse me, think about the time when their child might have been disrupted, excuse me. Yes, of course. You may have planned something with the children and then you changed your plans at the last minute. Your child will become distressed and upset because you're not doing what you promised to do. And that's because their sense of order has been disturbed. Xüsusilə bu uşaqlarda, məsələn, deyək ki, valideyn olaraq onun əkdiyi bir bitkini bugün olduğu yerdən çıxardıb fərqli bir yerə qoysanız, uşağı müəyyən qədər təlaş bürüyəcək. Çünki onun o sıralama hissinə, sıralama məntiqinə toxunmuş olacaqsınız. Are you all right, Ms. Patel? Fine, thank you. So within the Montessori environment itself, you know, we decrease disorder and maximize order in the preparation of the environment by giving children sort of reliable routines. Xüsusilə faydalı öyrənmə mühitlərinin təşkili zamanı uşaqlara sıralama qabiliyyətini aşılamaq çox önəmlidir və bununla birlikdə uşaqların öyrənmə prosesinə kömək ola bilərik. And it's this sort of innate sense of finding and creating order within the environment that helps children later build sort of logical thinking.
Və bu sıralama məntiqi ilə ziyadə uşaqlar artıq yavaş-yavaş öz məntiqi bacarıqlarını inkişaf elətdirəcək və daha çətin fəaliyyətlərdə istifadə edə biləcəklərdir. Now, this is supported by sort of the practical skills that we sort of facilitate within the children's environment. Və bu ilkin olaraq uşaqların praktiki bacarıqlarını inkişaf elətdirməkdən də keçir. İndi biz o həmin praktiki bacarıqlara birlikdə nəzər salacağıq. All the day-to-day practical skills that we think about, from getting up in the morning to getting dressed or having our breakfast, these are all sort of really important and impactful challenges for children. Bu hər hansı düşünə biləcəyiniz, həyatda istifadə etdiyiniz bacarıqlar ola bilər. Deyək ki, vaxtında qalxmaq, yemək yemək, əyninizi geyinmək, bu kimi bacarıqlar da uşaqların inkişafı üçün kifayət qədər önəmlidir. It shouldn't be just about getting dressed or making breakfast or getting a glass of juice in the morning, for example. Yəni biz yetişkinlər olaraq bu kimi fəaliyyətləri çox vacib görməsək də və ya bu fəaliyyətlərlə məşğul olarkən çox bir beyin gücü istifadə etməsək də bu uşaqlar üçün önəmlidir. If you really think about it, the child is learning to follow complex motor sequences independently in order to fulfill their own desires and needs. Və uşaqlar da məhz bunun kimi daha kompleks fəaliyyətləri izləməklə öz istəkləri uğrunda yeni şeylər öyrənməyə başlayırlar. Skills that they're early in life allow children to believe in themselves as well as develop the self-discipline needed for success throughout their lives. İlkin yaşlarında qazandıqları bacarıqlar uşaqlara özgüvən aşılayır və gələcəkdə də fərqli fəaliyyətlərdə uğurlu olmaq üçün onlara özünə inam hissini yaradır. These practical skills, practical activities are things that children need to and are motivated to learn anyway. Bu praktiki bacarıqlar zaten motivasiyası olmayan uşaqların öyrənməsində çox kömək ola bilmir. Lakin But by facilitating them sort of early on in a child's life, it also helps them in sort of learning just more than those sort of skills that they need for life, but also support them with academic disciplines. Lakin bu bacarıqlar onlara müəyyən qədər belə deyək ki, kömək edici rol daşıyır, hansı ki, gələcəkdə də fərqli sahələrdə fərqli bacarıqlar olsun, fərqli mövzular olsun, bunları da öyrənməyə onlara müəyyən qədər kömək göstərir. Whether we look at sort of whether we look at learning maths or reading or language, all of these require an individual to have the ability to focus, to follow logical and sequential steps, to make choices, and see a task through from start to finish. Bu istər gələcəkdə öyrənəcəyi fənlərdə olsun, məsələn, riyaziyyat, dil və ədəbiyyat kimi uşaqlara müəyyən bacarıqların qazanmasında kömək olur. Hansı ki, bu bacarıqlar gələcəkdə onları da istifadə edəcək bacarıqlardır. Məsələn, fokuslanmaq, yəni diqqətini bir yana müəyyən müddət boyunca yönəltmək, tapşırığı başdan sona oxumaq və sairə və ilaxır. Bu kimi bacarıqlar onlara gələcəkdə məşğul olacağı mövzular üzərində uğurlu olmağa kömək olacaqdır. And I think the key to this is also that persistence when one makes a mistake and to correct one's mistakes. So all of these things should be in the process of the learning and practicing the everyday tasks that a child could do. Və önəmli şeylərdən biri də odur ki, uşaqlar səhv elədikləri zaman onlara necə köməklik göstərilir və bu kimi faktorlarda uşaqların öyrənmə bacarıqlarının inkişafında böyük rol oynayır. If we think about these everyday activities that we do, there are many sort of multiple layers to these activities. Və uşaqların günlük fəaliyyətlərinə nəzər salsaq görə bilərik ki, bu layihələrin, bu fəaliyyətlərin müəyyən fərqli belə deyək, növləri var, müəyyən fərqli hissələri var. For us as the adult, these activities may appear straightforward and repetitive because we know how to do them.
But underneath, when a child is doing this for the first time, any activity, whether it's putting the shoes on or their coat on, there's a lot going on under the surface. Bir yetişkin olaraq bu fəaliyyətlər bizə çox asan və aydın görünsə də, uşaqların xüsusilə əgər bir uşaq bu fəaliyyəti yeni öyrənirsə, onun üçün kifayət qədər asan olmadığını görəcəyik. Və bu müəyyən hissələr var ki, uşaq üçün onların başa düşməyi o fəaliyyətdə də uğurlu olmağa kömək edəcək. Including the normal day-to-day activities as we may consider them, the child can develop a high level of concentration, develop a sense of order, take pride in completing a job. Və bu kimi fəaliyyətlər uşaqlarda daha yaxşı konsentrasiya olmağı, gördükləri işlə fərəhlənməyi, gördükləri uğura sevinməyi və eyni şəkildə məntiqi mühakimələr, məntiqi bacarıqlar yürütməyi də onları aşılayacaqdır. They increase their independence, develop a respect for their community and surroundings, and improve their fine and gross motor skills. Və bu eyni zamanda olduqları daha diqqətli və qayğılı yanaşmağı və digər fərqli bacarıqlarını da inkişaf etdirməyə kömək olacaqdır. And these are all sort of skills that the child will need sort of for more cognitively demanding work, such as reading, writing, and numeracy. Və əlbəttə bu kimi fəaliyyətlər gələcəkdə onların daha kompleks fəaliyyətlər zamanı bir növ onların öhdəsindən gəlməyə kömək olacaqdır. Bu hansı ki, yenə oxuma bacarıqları olsun, riyaziyyat bacarıqları olsun və s. But more importantly, I think it's to consider the fact that, the pride and well-being the child has when they've completed something, well. Their social emotional learning is just at its highest. Their confidence, their self-esteem is really, really high. Və sosial emosional öyrənmə tərəfindən məsələyə nəzər salsaq görərik ki, uşaqların bir fəaliyyətin öhdəsindən gəldikləri zaman qazandıqları o özünə inam və uğur hissi, yəni onların bir çox bacarığına öyrənməyə daha da kömək olur. Yəni bir növ onları daha da motive edir. So I think we should really sort of factor in, think about help me to help myself. And I think this is where parents can really think about how those things could be facilitated in their home environments. Və burada əsas ağla gələn fikirlərdən biri də bundan ibarətdir ki, uşaqları da onları özlərinə kömək etmək üçün valideynlər olaraq biz də onlara kömək edirik. Yəni bu anlayış ondan ibarətdir ki, valideynlər uşaqlara öyrənmələri üçün, yəni özləri üçün gələcəkdə bir şeylər etməsi üçün hal-hazırda öyrənməyə kömək edir. So for example, you can see this little girl here on the screen trying to do some cooking. But obviously that's not always very practical in the home because our cookers are high up or the cupboards are not reachable. So think about how you might be able to make this sort of activity more accessible to the child. Məsələn, bu şəkildə yemək bişirməyə çalışan bir uşaq görə bilərsiniz və valideyn də ona müəyyən qədər köməklik göstərməyə çalışır. Əlbəttə, əgər öz evlərimizə nəzər salsaq bilərik ki, çox vaxt məsələn qaz peçi uşaqların sata biləcəyi bir nöqtədən daha yuxarıda olur və bunun kimi fərqli maneələr olur. Amma biz valideynlər olaraq da onlara müəyyən fəaliyyətlərdə necə köməklik göstərəcəyimizi öyrənə bilsək, onların gələcəyinə və onların öyrənmə prosesinə böyük töhfələr vermiş olacaq. Or if you want to think about your child putting on their own coat or shoes, are the coats hung where the child can reach them by themselves? Və bundan fərqli nümunələr olaraq da deyə bilərik ki, məsələn, uşaqların pencəyini geyinməsi və ya ayaqqabılarını bağlanması. Bu kimi sadə şeyləri onlara öyrətmək belə onların öyrənmə prosesinə dəstək olacaqdır. Because if the coat is hung somewhere high up, they can't independently access it. They have to wait for you to come and give them the coat. So that doesn't allow them to be independent. Deyək ki, məsələn, çox sadə bir nümunəyə nəzər salsaq, deyək ki, uşağımız pencək geyinəcək və bu pencək onların əl çata biləcəyi bir yerdə deyil və hətta o pencəyi ala bilmələri üçün uşaq sizi gözləməli olacaq. Və bununla birlikdə siz artıq onun azadlıq haqqını əlindən almış olacaqsınız.
So if there are things that you want your child to be able to do and to be independent at doing them, do think about the environment that you've created for them, and also think about the time that you're giving them. So if you want your child to put their shoes on, don't tell them 2 minutes before you're leaving the house to put their shoes on. Give them time because it takes time. Və bu kimi fəaliyyətləri təşkil etməyə çalışarkən əsas nəzər salacağımız şeylərdən biri ondan ibarətdir ki, uşaqlara bunun üçün kifayət qədər uyğun bir mühit yaratmaq və onlara lazım olan vaxtı tanımaq. Deyək ki, məsələn, evdən çıxacaqsınız və uşağınız ayaqqabılarını bağlamalıdır. 2 dəqiqə ayaqqabılarını bağla deməməlisiniz. Ona müəyyən qədər əlbəttə o fəaliyyəti görə biləcək uyğun bir vaxtı da verməlisiniz. So this is really where the importance of the favorable environment comes in. So what kind of environment are you creating for your child? If you want them to be independent, then look at the environment from the child's perspective. Və burada artıq lap əvvəldən də bəhs etdiyimiz faydalı öyrənmə mühiti ağla gəlir. Uşaqlar üçün hansı faydalı öyrənmə mühitini yaratmalıyıq və onlara hansı çərçivələrdə, hansı nöqtələrdən azadlıq verməliyik? Bu kimi şeyləri düşünməyə başlamalıyıq. And I cannot stress the importance of looking at the environment through the eye of the child. So get down on your knees and have a look around and see what you can see. Və bu mühitə uşaq gözündən baxmaq da kifayət qədər önəmli bir hissədir. Çünki biz yetişkinlər olaraq bəzən müəyyən şeyləri görə bilməsək də, deyək ki, bir qədər əyilsək və artıq o mühitə uşaq gözündən nəzər sala bilsək, onlar üçün nəyin çətin və nəyin asan olduğunu daha rahat bir şəkildə görə bilərik. Once you're on your knees, look around and see what you can see. Think about, are there clear sort of exits? Are there spaces to sit down and work somewhere? Is there a place for the child to curl up and be cozy? Deyək ki, valideynlər olaraq, məsələn, dizimiz üstə çökülük, hansı ki, bu bizə kifayət müəyyən qədər uşaq gözündən baxmağa kömək edəcək mühitə. Və bu zaman biz mühitdə olan yerlərə nəzər sala bilərik. Hər hansı bir açıqlıq varmı, uşaq hər hansı bir yerdə deyək, otura bilərmi? Bu kimi kiçik şeylərə belə nəzər salaraq biz bu mühitin onun üçün nə qədər faydalı ola biləcəyini görə bilərik. Think about how easy is it to get to the toilet, reach the toilet, sit on the toilet. Məsələn, düşünün ki, ayaq yoluna necə gedə bilərsiniz? Ayaq yoluna rahat bir şəkildə gedə bilərsinizmi? Orada rahat bir şəkildə otura bilərsinizmi? Bu kimi kiçik düşüncələr belə ona kömək olacaq. Think about the access to the sink. If you want them to be able to wash their hands after they've been to the toilet, can they reach the sink? Can they reach the soap? Deyək ki, ayaq yolundan çıxdıqları zaman uşaqlara krana əli çatırmı? Məsələn, onlar rahat bir şəkildə əllərini yuya biləcəkmi? Və ya rahat bir şəkildə sabunu götürə biləcəkmi? Və ya daha sonra əllərini rahat bir şəkildə qurulaya biləcəkmi? If you want your child to learn about themselves and their bodies and their needs, think about, things like meal times and snack times. Can they reach snack when they're hungry? Deyək ki, məsələn, uşaqlar acdırlar və bu zaman onlar ehtiyacları olduqları qidalara rahat bir şəkildə çata biləcəklərmi? It's really important to really view the environment that you have for your children, either in a nursery environment or at home, and really see whether that meets their needs. And we need to consider both the physical environment and the spiritual environment. Fərqi yoxdur, bağçada olsun və evdə olsun, uşağınızın içində olduğu mühit çox önəmlidir və valideynlər olaraq bu mühitlə tanış olmaq və bu mühiti anlamaq eyni şəkildə onların uşaqlarımıza da bir növ öyrənmə prosesləri zamanı kömək etməyə bizə icazə verəcək. And when I say the spiritual environment, it's about how the adults in the environment behave. So are you treating the children with respect? Are you giving them the opportunity to be independent? Uşaqlardan əlavə o mühitdə olan bir növ yetişkinlərin də böyük rolu var. Deyək ki, həmin mühitdə uşaqlara azad olmağa icazə verilirmi? Onlara özlərini, öz istədikləri fəaliyyətləri aktiv bir şəkildə icra etməyə mühit yaradılırmı? İmkanlar yaradılırmı? Are you trusting them and are you facilitating the things that you want them to be able to do? Və valideynlər olaraq siz uşaqlarınıza həqiqətən də inanırsınızmı və onlar üçün faydalı olacaq fəaliyyətləri etmələri üçün kifayət qədər yaxşı bir mühit yaradırsınızmı?
For example, if you want your child to tidy up after they've played with something, is there a place for those toys to go back to? Are there easily accessible spaces for the child to be able to do that? Deyək ki, məsələn, uşaqlarınıza oynadıqdan sonra oyuncaqlarını yığışdırmağı öyrədirsiniz. Amma bunu da düşünmək lazımdır ki, bu davranışı onlara kifayət qədər aşılaya bilirsinizmi və ya oyuncaqlarını yığışdıracaqları yer onlar üçün əlçatandırmı və ya uşaqlar bu müddətə rahat bir şəkildə uyğunlaşırlarmı? And also to really seriously consider whether you, the adult in the environment, are role modeling the things that you want your child to be able to do. Və bilməli olduğumuz şeylərdən biri də ondan ibarətdir ki, yetişkinlər olaraq biz onlar üçün bir model təşkil edirik və öyrəndikləri çox şeyi bizdən öyrənirlər. So, we really need to sort of think about what Montessori offers the child of today. And that's important because we have to think about the children who are around now. So think about what you're offering them. Və bu mühit üçün bu faydalı mühiti düşündükdə uşaqların bugünkü ehtiyaclarını da nəzərə almaq lazımdır və biz bugün düşünməliyik ki, uşaqlara hansı ehtiyaclarına, yəni yaradacağımız mühit hansı ehtiyaclarını qarşılamağa kömək olur. So make sure when you're creating spaces for your child, you should be facilitating learning and opportunities that are rooted in reality. So use real things. Uşaqlar üçün mühiti yaratdıqda ən vacib şeylərdən biri də odur ki, real şeylərdən, yəni həyatdakı şeylərdən istifadə eləmək. Bu da onlar üçün kifayət qədər faydalı bir mühit yaratmamıza kömək edəcək. So for example, if you want your child to be able to pour themselves a drink, provide them with a glass jug that's an appropriate size for them. Don't give them an adult size jug because they're not going to be able to do it. Deyək ki, uşaqlarınıza məsələn bir fəaliyyət vermək istəyirsiniz, hansı ki, bu fəaliyyətdə uşaqlar bir bankadan istifadə etməlidir. Onlara müəyyən qədər kiçik bir banka verə bilərsiniz, hansı ki, uşaqlar rahat bir şəkildə istifadə edə bilər. Çünki böyük bir bankadan onlar rahat bir şəkildə istifadə edə bilməyəcək. Whatever you're offering your child, make sure it focuses on their holistic development. So every area of their development is treated as equally important. Və uşaqlarınıza fərqli fəaliyyətlər verdikdə onun ümumiyyətlə böyük şəkli nəzərə alan, yəni uşağın hər bir hissəsinin inkişafı, istər məntiqli, istər şəxsi və ya şəxsiyyətlə əlaqəli hissələri, bunların hər birinin inkişafı uşağın ümumi inkişafı, fərdi inkişafı üçün kifayət qədər önəmlidir. So the more you can support the children with being able to do things for themselves, the more they're going to develop a can-do or able-to-do attitude in life. Və bu şəkildə siz uşaqlarınıza bir növ hər şeyin üstəsindən gəlməyi və çətinliklər qarşısında daha da dözümlü və bacarıqlı olmağı öyrətməyə başlayacaqsınız. And more importantly, give them time to be able to do the things you want them to do. Don't rush it. Və ən önəmlisi də onlara o kifayət qədər, yəni lazımlı olan vaxtı verməkdir. Uşaqları tələsdirmək heç bir şeyə fayda vermir. So how does the Montessori method support children and families? I mean, it's really important to think about the fact that the environment that's created for the children is really for the children. We never sort of consider that to be our space, but it has to be the child's space. So things have got to be at their level, at their size. Və bu faydalı öyrənmə mühitini yaradarkən əsas nəzərə almalı olduğumuz nöqtələrdən biri də bundan ibarətdir ki, o mühit sırf xüsusi olaraq uşaq üçün yaradılıb. Yəni hər şey uşağı nəzərdə tutur. The method and the environment supports children in making choices and acting upon them. Və bu mühit uşaqlara müəyyən qərarlar almağı və bu qərarların da sonra arxasında durmağı aşılamağa çalışır. The adults within that environment provide the resources to support the child. Və bu mühitdə olan yetişkinlər sadəcə resurslardır ki, hansı ki uşaqlara öyrənmə prosesi zamanı dəstək olur. Risk-taking is developed in a safe way so that the children learn how to take
good risks. Və bununla birlikdə uşaqlara uyğun şəkildə risk etmə bacarıqlarının da inkişafına kömək edə bilər. The freedoms really facilitate that holistic development of the child. Bu uşaqlara bu azadlığı vermək yenə onların şəxsi inkişafı üçün çox önəmlidir. The children develop organizational skills, so they decide where they work, how long they work for, with whom they work. So they learn to organize themselves and their time management. Bu kimi proseslər uşaqlara fərqli bacarıqlara yiyələnməyə kömək olur. Məsələn, harda, neçə saat işləyə biləcəklərini öyrənə bilirlər və bununla birlikdə onlar zaman idarəsi və fərqli çalışmaları organizə etmək kimi fərqli bacarıqlara yiyələnir. Children learn to work together, observe each other and learn from each other. They support and mentor each other, which is very much part of how we live within the community. Və ətrafda xüsusilə başqa uşaqlar olduqda uşaqlar bir-birindən də öyrənirlər, birlikdə əməkdaşlıq da edirlər və fərqli mövzularda bir növ fikir alış-verişi də edirlər və bu əslində belə baxsaq, hal-hazırda yaşadığımız cəmiyyətin də necə işlədiyini bizə qısa bir şəkildə göstərir. The communication is supported all the way through, so children learn how to communicate with each other, deal with conflict resolution, deal with day-to-day experiences, etc. Və kommunikasiyada uşaqların öz yaşlıları ilə əlaqə qurması üçün və onların sosial bacarıqlarının inkişafı üçün önəmlidir. So these are all sort of skills for success, and they serve children throughout their lives, whichever path they take. But if it starts at the early years, that can only grow and develop as they grow into adults. Və bu ümumi bacarıqlar olaraq görünsə də onlara hər yaşda uğurlu olmağa kömək olacaqdır. Amma bunu nəzərə salmalıyıq ki, bu bacarıqlar xüsusilə ilk 6 yaş aralığında inkişaf edir və həmin yaş aralığlarında uşaqlara kifayət qədər diqqət göstərməlidir. Now, these are just sort of highlighted some key elements which are in a Montessori classroom, but this is something that can easily happen within the home. So vertical grouping is really about different age children being in the same environment so that they learn from each other. That's something that's definitely replicated at home when you have more than one child. İndi gəlin bu belə deyək, faydalı öyrənmə mühiti üçün lazımlı olan müəyyən xüsusiyyətlərə nəzər salaq. Məsələn, şaquli qruplaşdırma deyə bir termin var, hansı ki, bu fərqli yaşda olan uşaqların bir arada olması, bir fəaliyyətdə belə deyək, məşğul olmasıdır. Bu xüsusilə evdə əgər məsələn deyək ki, bacı, qardaş və ya birdən çox uşaq varsa, bu zaten olur həmişə. Amma buna məsələn bağçalarda və digər öyrənmə mühitlərində də nəzər salına bilər. Children also need lots of space. So make sure that the environment that you create for them is an open space and not sort of constricted because you put too much furniture in the room. So give them space to be either working on the table or the floor or wherever they choose. Və uşaqlar kifayət qədər, xüsusilə oynayarkən kifayət qədər böyük və geniş məkanları sevirlər və ona görə bizim də bu nəzərimizdə olmalıdır ki, onlar üçün mühiti dizayn etdikdə onlara hərəkət etmələrinə kömək olacaq kifayət qədər belə deyək, yer ayırmaq. We learn best from our outdoor environment, so nature. So make sure either you keep your doors to the garden open so the children can go in and out and really sort of learn from the beauty of nature, or that you take them out and about and be immersed in nature. İnsanlar olaraq xüsusilə çöl mühitlərində daha yaxşı öyrənirik. Bu hansı ki, bir növ küçəyə çıxmaq, təbiətlə birlikdə olmaq, bu kimi fərqli mühitləri də yaradaraq uşaqlara öyrənmə prosesləri zamanı kömək edə bilərik. If you want children to sort of respect and look after the environment that they're in, whether that's your bedroom or your living room or wherever, create order within the environment so that the children know where things go. So create those easy spaces where children know the place for everything. Əgər onların olduğu mühitə qarşı daha diqqətli və ehtiyatlı olmalarını istəyirsinizsə, həmin mühitdə müəyyən sıralar, müəyyən cərgələr yaratmağa çalışın. Beləliklə, uşaqlar nəyin hara məxsus olduğunu daha rahat bir şəkildə öyrənəcək və olduqları mühitdə də bu onların öyrənməsinə kömək edəcəkdir.
Children like stimulation, but they don't like to be overstimulated. So when you're creating a space for them, make sure that the spaces are calm and relaxed and not overstimulated by lots of displays on the wall or very bright colors everywhere. Children need time to relax and think, so create those calm spaces for them. Uşaqlar stimula olmağı sevirlər, lakin həddindən artıq stimula etmək onları kifayət qədər yorur. Buna görə də xüsusilə bu mühitin dizayn olunması zamanı çox məsələn şəkillərdən istifadə eləmək olmaz. Yəni bacardığımız qədər bəzi şeyləri daha sadə tutub, onların daha rahat ola biləcəyi bir mühit yaratmaq daha məqsəd olur. A few open-ended, well-made resources are much better than buying lots and lots of toys that are not very well made or only have one objective. So when you're buying things for your children, think about, what the resource is, whether it's open-ended, whether it's well-made or not. Az sayda keyfiyyətli materiallar çox sayda tez qırıla bilən materiallardan daha yaxşıdır. Buna görə də xüsusilə həm mühitin düzəldilməsi zamanı, həm də uşaqlarınıza oyuncaq alarkən bir oyuncağın fərqli funksiyalarına nəzər sala bilərsiniz və bu da bir şəkildə onlar üçün daha yaxşı bir öyrənmə mühiti yaratmağınızda sizə kömək edəcək. And I can't stress the importance of real life objects. So if you're going to have things for the children, then make sure that they're real and do the job they're supposed to do. Sometimes it's scary because it means we're providing children with glass and china and knives and scissors. But if you really show children how to use them properly, they will show you how beautifully they can treat those things. Və xüsusilə uşaqlara öyrətmə zamanı əsl həyatdakı əşyalardan istifadə eləmək daha önəmlidir. Çünki bu nə qədər bəzən qorxuducu səslənsə də deyək ki, məsələn, uşağa bir qayçı verirsiniz və o istər-istəməz bəlkə əlini də kəsə bilər. Amma siz ona həmin alətdən necə istifadə edəcəyinizi göstərdiyinizdə bu artıq onun üçün daha rahat bir hal alacaqdır. So as we come to the end of this, Farid, I think it's important to really stress that, children are not helpless creatures. They are our future. So we really need to support the future adults that they're going to be. And I hope by just touching very briefly on some of the ways that, the Montessori approach really supports both parenting and education, parents will be able to, and educators will be able to support that. Və artıq prezentasiyamızın da sonuna gəlirik və son olaraq bunu nəzərdə tutmalıyıq ki, uşaqlar zəif məxluqlar deyil, onlar bizim gələcəyimizdir və gələcəyimizdə bir növ dəstəkləmək üçün həm valideynlər, həm müəllimlər olaraq biz əlimizdən gələn ən yaxşısını etməliyik. Və məhz Montessori fikrinin də məğzində bu dayanır. Uşaqlara, onlara inkişaf eləməyə və onların böyüməsinə dəstək olacaq faydalı bir yarada bilmək. Thank you. Thank you very much, Ms. Patel. Təşəkkürlər hər kəsə prezentasiyamızı dinlədiyiniz üçün. Və indi artıq yavaş-yavaş suallarınızı ala biləcəyik və Patel xanım da suallarınıza cavab verəcək. So, Ms. Patel, now we are waiting for the questions, hopefully, if you don't mind. Oh. So, Ms. Patel, while we are waiting for the questions, can I ask you some of the questions because it was really interesting and even I learned a lot about this childhood education. So, especially in the Montessori, idea of the Montessori you mentioned, sometimes this idea comes up to our mind, especially in the countries where this assessment takes place as very important. So, how do you actually, besides of monitoring student progress, is there any way actually to assess student learning or to see their progress in a maybe quantitative or in some other way in terms of monitoring? Yeah, no, absolutely, Farid. I completely understand. We want to see progression, and this is really where that observation comes in. So when we are working with children in a Montessori environment, the learning and the teaching happens on a one-to-one basis. So when you introduce new concepts or ideas to a child, it will be on a one-to-one level. So you're constantly observing to see how the children are progressing.
And then as you observe them sort of engaging with the resources within the environment, you'll see how they're moving along, and that will give you a very, very clear idea of how they're developing academically. And what I will sort of stress is, when a child wants to learn something, they're more likely to focus on it and concentrate on it and really develop it, rather than when you're trying to teach them something, because then you can lose the child. Exactly. Thank you very much. So, if you don't mind, I would also want to translate what you said about our question. Deməli, Patel xanıma belə bir sual ünvanladım ki, xüsusilə Montessori üsulundan istifadə edərkən uşaqların öyrənmə prosesini necə görə bilərik və bunu ölçməyin xüsusilə bir rolu varmı? Patel xanım da buna əsasən öz fikirlərini bildirdi ki, daha çox bu öyrənmə metodu birə-bir, yəni bir şagirdlə bir müəllim arasında olduğu üçün və müəllimlərin fərqli şagirdləri fərqli şəkildə müşahidə etdikləri üçün, yəni bu əsas öyrənmənin monitoringi, belə desək, yəni öyrənmə prosesini görməyimiz müşahidələr zamanı mümkündür. Hansı ki, deyək ki, ilk başda bir fəaliyyət veririk uşaqlara və bunu eləyə bilmirlər. Lakin yavaş-yavaş artıq vaxt getdikcə onlar bu fəaliyyətdə bir növ kütləşirlər və belə günün sonunda olsun və ya o qoyduğumuz müəyyən vaxtın sonunda onlar artıq rahat bir şəkildə həmin fəaliyyəti göstərirlər. Və bir növ biz də bu müşahidələrə əsasən öyrənmə prosesini görə və monitoring eləyə bilərik. Thank you very much, Ms. Patel. Başka soru yok mu? I guess your presentation was so wonderful that nobody have any questions. Everything is super clear. But we would like to thank you for everything today. I personally learned a lot from your presentation, and it was very interesting for me to listen to you. So, would you want to tell us anything about anything additionally? Anything about what? Sorry, Fred, didn't hear the last bit. Yeah. Would you want to add anything? Would you want to tell us anything additionally? All I'd like to add, Fred, is very much that this is just the start. This is just the beginning of the conversation. We've only just touched upon it. Both sort of parental involvement and social emotional learning are two very big areas to cover in a very short space of time. I'm a parent, so I know, the importance of supporting children, but I'm also an educator, and I know, how important it is to sort of support on an educational level. What I would say to parents is sometimes that we forget the importance of really giving our children opportunities. And as I said earlier, it's not because we don't want them to learn. It's because we love them so much that we don't want them to do some of the things we think might be difficult or dangerous or tiring or whatever. But it's really important that if we want our children to be independent learners, to be independent in their thought and process, that we start giving them that independence from birth. By the little things that they can do. And when a child is able to do that little thing, whatever it might be, brush their teeth for themselves or put their shoes on, or to cut a snack for themselves, and not need anybody else to do it for them, it just gives them such a confidence. And their social emotional learning is so high because their confidence and self-esteem is so high that we can never underestimate the benefit of it. So all I would sort of say to the parents out there, please make sure that, you're, facilitating those things and allowing that to happen. And same with the educators, don't get too fixated about the academic agenda, because the academic learning will come when a child is confident in themselves. So all of the skills that, the child needs for life are really, really important. And if the child is able to do those things for themselves first, the academic learning is much, much easier for them, and they excel at the academia as well. So just learn to balance the two, the holistic development of the child. Thank you very much, Ms. Patel, for your ideas. I had really brilliant insights from here, and I would also want to share it with our audience as well, if you allow me so. Deməli, Patel xanımın əlavə etmək istədiyi bir şey olmadığını soruşdum və o da öz növbəsində bildirdi ki, bu sosial, emosional öyrənmə və eyni şəkildə valideynlərin bu prosesə cəlb olunması barəsində bu mövzular kifayət qədər geniş mövzulardır və əlbəttə biz bir saat ərzində müəyyən qədər bu mövzulara toxuna bildik. Lakin Patel xanım özü də bunu bildirmək istəyir ki, o özü də bir valideyndir və eyni şəkildə təhsil mütəxəssisidir və o həm valideynlər üçün, həm müəllimlər üçün bunu qeyd eləmək istəyir ki, xüsusilə uşaqların öyrənmə prosesi zamanı onlara azadlıq vermək, azadlıq
anlayışını hiss etdirmək kifayət qədər önəmlidir. Və bu çox kiçik şeylərlə belə başlaya bilər. Məsəl üçün, uşaqlara deyək ki, dişlərini necə fırçalamağı öyrətmək, ayaqqabılarını necə bağlaya biləcəklərini göstərmək, özləri üçün necə yemək qablaşdıra bilərlər. Bu kimi kiçik şeylərlə belə biz onları artıq yavaş-yavaş azad olmağa sövq eləyə bilərik və inanın ki, uşaqlar bu kiçik fəaliyyətlərin belə öhdəsindən gəldikdə onların özünə inam hissi kifayət qədər yüksəlir və biz əlbəttə eləyə biləcəyimiz ən yaxşı şeylərdən biri də uşaqlara bu mövzuda dəstək olmaqdır. Müəllimlər olaraq isə bundan əlavə biz akademik təqvimdən belə, akademik mövzulardan ziyadə uşaqların öyrənmə prosesinə daha diqqət göstərməliyik və biz onu başa düşməliyik ki, uşaqlar xoşbəxt və özünə inamlı olduqları halda akademik mövzularda da öyrənmə prosesi davamında gələcəkdir. Amma əlbəttə ilk başda onların o özünə inam hissini kifayət qədər uyğun bir nöqtəyə çəkməliyik. Thank you very much, Ms. Patel. We enjoyed your presentation today. Thank you very much for being with us today. And hopefully we will have many different conversations, many different webinars with you and your colleagues in the future. We wish to hear from you soon as well. Look forward to it. Thank you so much. Thank you very much. All right, Ms. Patel, if you don't mind, we have a question for you about especially there are many beautiful, how can I say, benefits of the Montessori method, as you mentioned, right? And we were also wondering about what cons or what negative sides, drawbacks this method have, because I think I asked about the assessment and there is a general monitoring process, but not kind of quantitative assessment as we have used to be. So what are there any drawbacks? What do you think about the Montessori method? Personally, I would say I don't see any drawbacks in this education method, in this methodology, because it supports the whole child and it supports the child in becoming the best version of themselves. And I think that's the important thing. I mean, as educationists, as academics, we can always pick holes in things, but for the child, I think this is the best possible way of supporting development. Oh, thank you very much. Patel xanıma xüsusilə bu metodun hər hansı bir mənfi cəhətlərinin olmadığını soruşdum və bu mövzuda o fikirlərini bildirdi ki, bu Montessori metodu xüsusilə uşağın ümumi inkişafını diqqətə aldığı üçün əslində belə baxanda heç bir mənfi nöqtəsi yoxdur. Amma əlbəttə Patel xanım bu sahə üzrə araşdırmacılardan biridir və biz müəyyən qədər fərqli resurslardan da oxuyaraq bu mövzuda fərqli fikirlərə sahib ola bilərik. And Ms. Patel, one last question I promise for you. We have some questions coming, hopefully. Deməli, sualımız bu şəkildədir ki, sinifdə uşaq sayı çox olarsa, uşaqlara yoldaşının materialla işini bitirməsini səbirlə gözləməyi necə öyrədirsiniz? So, Ms. Patel, our question is like that. So if, let's say, in a Montessori classroom, we have many students, I didn't catch how many students are usually there in Montessori classrooms, but if there are many students and let's say each student, as you mentioned, have different learning speed, right? So let's say one student finishes early and one student still struggles. So how do you manage to, let's say, how do you teach children to be patient with others who are struggling, or how you manage them to help each other? I mean, the classroom sizes depend on the size of the environment that you have. So it could be anything from 10 children to 30, 40, 50, 60 children in the environment. And the environment is prepared for each child. So the observation will help you see what it is that the child or children need in the environment, and they will access it. Now, children are very sort of accommodating of each other. They will support each other's learning. There is never that impatience within the environment, or even the understanding that another person is struggling. Because as I mentioned, the lessons that we offer to the children are one-to-one. So you would support the child on a one-to-one basis. So there never is that tension, I think is perhaps the right word to think about it in the environment. Does that answer your question? Yes, thank you very much for your kind answer. Deməli, Patel xanımın dediyi bundan ibarətdir ki, əsasən Montessori üsulu uşaqlarla birə-bir işləməkdən ibarətdir və buna görə də belə problemlər əsasən çox hallarda yaşanılmır. Amma əlbəttə, əgər uşaqlar deyək ki,
olduğumuz sinifdə çoxdur və əlbəttə hər bir uşağın öyrənmə nəticəsi, öyrənmə sürəti fərqli olduğu üçün onlar bir növ fərqli şəkildə tapşırıqları bitirə bilirlər, amma bunlar əlbəttə uşaqların və ya da dediyimiz kimi bir-birlərlə işləmək və o kooperasiya bacarıqlarını da inkişaf elətdirməyi nəzərdə tutduğumuz üçün bunu rahat bir şəkildə digər uşaqlardan istifadə edərək, yəni bir növ həmin o çətinlik çəkən uşaqlara da kömək ola bilərik. All right, Ms. Patel, thank you very much once more again. An absolute pleasure. Yes, thank you very much. I think we have already done with our questions. So hopefully we will see you in future as well. Maybe in Azerbaijan one day, hopefully. Who knows? God willing. All right. Take care. Thank you very much. Thank Take you. care. Bye-bye. Thank you. Goodbye. So I guess our Facebook Live will end now. It's still on. Hemen bağlazım unutmuşum. So yes, Ms. Patel, if you don't have anything to tell us, I think we can end the meeting, right? Lovely. Thank you so much. Take care. Thank you very much. All Take right. care. Bye-bye. Have a nice day. Thank you.